Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərim. Samsun öz abla Muhammed yolunda gözzəl, çatalı evlərimiz satışa çıxıb. Hal-hazırda bu evdən 4 dənədir. Yəni bir neçə ailə üçün, bir neçə qoxum üçün münasibdir. Zəhmət olmasa video sonuna qədər baxın, bütün məlumatlar video daxilində qeyd olunub. İndi daxil olub evin həyətinə. Deməli, əziz izləyicilərim, biz evin həyətindəyik. Gördüyünüz kimi, 2.6 soq torpaq sahəsində inşə edilib. Yerdən 8-9 daş kürsüdədir. Ümumi yaşayış sahəsi 110 kvadratdır. Yəni bunun həyəti arxasında da əsas keçdirim. Sənədi qapçadır. Qiyməti də videonun aşağıda ifa hissəsində qeyd olunub. Burada da gördüyünüz kimi, yəni evin həyətidir. Heyətin şığılanması. Geniş həyəti var. Çox gözəl yerdə yerləşir. Mərkəzi yoldan da evə hardaça olar 1 350-400 metr. Rahat həyətinə 2 dənə, 3 dənə maşın da qoludur. Marsuurlar da evin yanından keçir, yəni Hal-hazırda, yəni bayaq dediyim kimi bu evdən 4 dənədir, 4 ailə üçün, qohum üçün münasibdir. Nə qoxurlu da. Yəni iftandı məlumdur. Gördüyünüz kimi evdir. Aboyları vurub bura mətbəxidir. Bura sancıldı. Axşarlar hamısı qoyulub. Bura da zalıd əzizlərim. Yəni bütün təbə qarəninə qədər, internet xəttinə qədər hamsa seçilir. Göstərək. Bir də ki sizə qeyd etmək istəyirəm, Sumqayıt Ənablar Məhəmmədi yolunda, Əli Məhəmmədiyə gedəndə, yolun xamında, yoldan hansı ola bilər 254 sm, gözəl üç otaqlı həyət evi satışı çıxıb. 2.6 sotuq sahəsində, 1inci ədili, bu mən yaşanma sahəsi 110 kvadratdır, yerdən 8 yaş kürsüdədir sənadə kursda qiyməti də videonun aşağı yuxarı səsinlə qeyd olunur. Real avto olsa qiymətindən dönməyəcək. Marsrutda da Emin yanından keçir. Yəni bu haqqında fikirləriniz varsa zəng edib ancaq çağıra bilərsiniz. Ancaq başlaya bilərik videonu aşağı yuxarı səsinlə qeyd edə bilərik. Diqqətinizə görə sağ olun, videomuza dəvət etdiyiniz üçün təşəkkürlərümü bildirirəm. Görüşənərik.